Şəxsən mənim yaxın gələcəkdə vergi qanunvericiliyinə çox sayda əlavələr və dəyişikliklər olundu. Vergi istiqamətində aparılan islahatlar, bu və ya digər islahatlar öz nəticəsini verdi mi? Gözləntilər nə idi, nə oldu? Bununla bağlı konkret indikatorlar demək çox çətindir. Amma yəni bəzi məsələlər var ki, onlar qiymətləndirilə bilər. Birincisi, 2016-cı ilin dekabrında vergi məcəlləsinə edilən 200-ə yaxın dəyişiklik əslində gözlənildiyi kimin heç də qeyri neft iqtisadiyyatının inkişaf etdirilməsi, şaxələndirilməsi, sahibkarlıq təşəbbüslərinin dəstəklənməsi, kiçik və orta sahibkarlığın deyək ki, müdafiə olunması, biznes mühitinin daha da yaxşılaşdırılması kimin gözləntiləri doğrultmadı. Çünki yəni istənilən növ təbii ki, bu dəyişikliklərdə müəyyən təşviq mexanizmləri oldu. Amma buna baxmayaraq, ümumi nəticəyə biz baxsaq, görürük ki, Dünya Bankının hazırladığı hesabatlarda Azərbaycanda 2016-cı və 2017-ci ildə vergi yükü kommersiya gəlirlərində təxminən 39.8%-dir. Hansı ki, bu kifayət qədər yüksək rəqəmdir. Məsələn, müqayisə üçün biz deyə bilərik ki, qonşu Gürcüstanda müvafiq göstərici 16%-dir. Və yaxud da ki, neft ölkələrindən müqayisə aparsaq, biz görürük ki, Kuveytdə 14%-dir, Katarda 15%-dir, Səudi Ərəbistanında 16%-dir, Birləşmiş Ərəb Əmirliyində 15%-dir, hansı ki, bunlar neft ölkəsidir, və yaxud Qazaxıstanda 27%-dir, və yaxud da ki, deyək ki, təbii sərvətə deyil, yəni əsasən real iqtisadiyyata əsaslanmış və inkişaf etmiş iqtisadiyyat olaraq, məsələn, eyni zamanda daha radikal kapitalizm şərtlərini işlədiyi iqtisadiyyat olaraq biz götürsək, Böyük Britaniyada müvafiq göstərici 31%-dir. Yəni, bu müqayisələri deməkdə məqsədim ondan ibarətdir ki, əslində, aparılan islahatlar vergi yükünün azaldılması yolu ilə iqtisadi mühiti, biznes mühiti dəstəkləyici olmadı və onun nəticəsini də biz görürük. Biz faktiki olaraq 2017-ci ildə qeyri neft iqtisadiyyatında müəyyən artımlar baş verdi təbii ki, amma bu yəni baza artımı kimi də qiymətləndirilə bilər. Çünki yəni burada hər hansı bir ciddi deyək ki, təşviqlərin və yaxud da ki, iqtisadi deyək ki, mexanizmlərin, iqtisadi islahatların nəticəsi kimin biz onu qiymətləndirə bilməliyik. Çünki burada yəni onsuz da prosesdən əvvəl də qeyri neft iqtisadiyyatında müəyyən artımlar var idi. Çünki Azərbaycan iqtisadiyyatı kifayət qədər xam iqtisadiyyatdır, işlənməmiş iqtisadiyyatdır və burada boşluqlar həddən artıq çoxdur. 2014-cü ildən sonrakı siyasət daha çox ona yönəldi ki, müəyyən qədər deyək ki, daxili istehlakın daxili istehsal hesabına ödənilməsi məsələsi və bununla bağlı deyək ki, gömrük siyasətində dəyişikliklər aparıldı. Eyni zamanda müəyyən iqtisadi deyək ki, zonaların yaradılması və bununla bağlı təşviq edici deyək ki, şərtlərin tətbiq edilməsi də prosesə öz dəstəyini göstərdi. Amma digər bir məsələ də ondan ibarətdir ki, bir sıra hallarda da müəyyən qrupların asan gəlir mənbələri azaldı. Hansı ki, bunlar dövlət büdcəsindən qaynaqlanırdı, dövlət büdcəsi layihələr maliyyələşdirirdi və bu layihələr faktiki olaraq qeyd edilən qurumların əsas gəlir mənbəyi hesab olunurdu və yaxud da neftdən gələn gəlirlər hansısa formada sızırdı və bunlar istifadə olunurdu. Amma son 3 ildə bu dediyimiz mənbələrdən gəlirlərin azalması həmin qrupların real sektorda müəyyən qədər deyək ki, addımlar atmasına və özləri üçün əlavə gəlir mənbəyi axtarmasına gətirib çıxardı. Yəni biz daha çox bu mənbələrdən qaynaqlanan bir artımı görürük, amma vergi islahatları səbəbindən iqtisadi sıçrayış təəssüf ki, biz bunu görə bilmədik. Birincisi, onu qeyd edeyim ki, 200 dəyişikliyin birdən belə vergi məcəlləsinə aparılması kifayət qədər ciddi bir və müzakirə olunan bir məsələ idi. Çünki normalda yəni heç bir iqtisadiyyat və iqtisadi subyekt bu qədər dəyişikliyi birdən-birə həzm edə bilmir və ona uyğunlaşa bilmir və onun nəticələrini qısa müddətdə görmək də çətindir.
Amma eyni zamanda burada müəyyən deyək ki, biz trendi hiss edirik və bu trend ondan ibarətdir ki, hökumət təbii ki, vergi məcəlləsində edilən dəyişikliklərlə çalışdı ki, hardasa iqtisadiyyatın qeyri-neft hissəsini, real iqtisadiyyatı müəyyən qədər leqallaşdırmağa deyək ki, leqallaşdıra bilsin. Və bununla bağlı da xüsusi dəyişiklik məhz o nağdsız ödənişlər sisteminin tətbiq edilməsi və bunun öhdəliyi olaraq müəssisələr qarşısında qoyulması idi. Və burada təbii ki, əsas məqsəd yönəlmişdi dövlət vəsaitlərinin istifadəsi zamanı deyək ki, yaranmış boşluqların aradan qaldırılmasına, amma bununla yanaşı hazırda deyək ki, eyni zamanda özəl sektorda da müvafiq qaydalar tətbiq olunur. Və burada da təbii ki, nöqsanlar vardır yenə, çox təəssüf. Çünki daha yaxşı olardı ki, yəni ilk olaraq qeyd eləyək ki, nağd dövriyyəyə məhdudiyyətlər dünyanın inkişaf etmiş ölkələrində də vardır. Və bəzi ölkələr var ki, ümumiyyətlə onlarda bu məhdudiyyətə ehtiyac yoxdur. Çünki onlar artıq yəni, tam dövriyyəni, hətta fərdi xəstələmələri belə nağdsızlaşdırıblar. Yəni burada yəni hər hansı bir məhdudiyyətin tətbiq edilməsinə ehtiyac yoxdur. Amma Azərbaycanda infrastruktur ona hazır deyildi. Yəni bazar bu qədər sərt bir deyək ki, dəyişikliyi gözləmirdi. Və ona görə də 2017-ci ilin birinci yarısında xüsusilə də özəl sektor ciddi çətinliklərlə üzləşdi. Vəsaitlərin istifadə olunması, deyək ki, lazım olan avadanlıqların, lazım olan xam malın və s. alınması. Çünki əvvəlki dövrlərdə formalaşmış ənənə nağd şəkildə vergi vermədən, heç kim görmədən gizli iqtisadiyyatın deyək ki, ənənələri idi, qaydaları idi və birdən-birə nağdsız ödəniş tələbinin yaranması məcburi olaraq artıq bu öhdəliklərin hər birinə əməl edilməsi tələbini ortaya qoydu, zərurətini ortaya qoydu. Bu da konyunktura uyğun deyildi, çünki onsuz da real sektor 2014-cü ildən sonra kifayət qədər büdrəmişdi, gəlirləri azalmışdı və bu gəlirlərin azalması fonunda da yəni xərclərin birdən-birə leqallaşma ilə kəskin artması təbii ki, onları əslində ciddi çətinliyə, hətta bəzi hallarda defolta qədər aparıb çıxarda bilirdi. Ona görə də yəni, bu sektor tərəfindən bu dəyişiklik o qədər də rahat qəbul olunmadı. Eyni zamanda bu gün də bu problemlər vardır və eyni zamanda bu dəyişikliklər biz görürük ki, statistik göstəricilərdən iqtisadiyyatın leqallaşmasından çox biznesin xərclərini artırdı. Yəni, leqallaşma səviyyəsi o qədər də dəyişmədi, çünki biz bunu əmək bazarının göstəricilərində, məşğulluqlu işçilərin göstəricilərində hiss edirik və eyni zamanda biz bunu dövlətin vergi gəlirlərində hiss edirik ki, yəni, faktiki olaraq, məsələn, Dünya Bankının qiymətləndirmələrinə görə bir neçə il bundan əvvəl Azərbaycanda real sektorun təxminən 63%-64% illegal dövriyyə idi. Yəni, hazırda biz ciddi, deyək ki, bu istiqamətdə nəticələr əldə etmiş olsaydı, ən azından, deyək ki, bir 15-20% qeyri-neft iqtisadiyyatından daxil olan vergi gəlirlərində artım görəcəkdir. Və yaxud da ki, hər kəsə məlumdur ki, bugün ölkədə muzla çalışanların hər deyək ki, 10 nəfərindən 5-i demək olar ki, qeyri-rəsmi formada çalışır. Və biz bu istiqamətdə hər hansı bir ciddi dəyişikliyi görmüş olsaydıq, onda muzlu işçilərin sayında ən azından 300-400 min artım görmüş olardıq ki, bunların heç biri olmadı. Və burada dediyimiz kimi sadəcə biznesin xərcləri artdı. Xüsusi deyək ki, bir mexanizmlər formalaşdı, nağdlaşdırma mexanizmləri və bu mexanizmlər nəticəsində də əlavə xərclər yarandı, yəni artıq müəyyən şirkətlər ortaya çıxıbdır, fəaliyyət göstərirlər ki, bu şirkətlər nağdlaşdırma qarşılığında deyək ki, biznes subyektlərinin əlavə 13-14% təxminən pul istəyirlər məbləğ üçün, yəni nağdlaşdırma üçün. Bu, böyük xərclər yaratdı və eyni zamanda mexanizmin səhv tərəfi ondan ibarət idi ki, burada tətbiq olunan deyək ki, məhdudiyyət dövriyyənin xüsusi çəkisinə görə deyil, sadəcə standart olaraq fiziki şəxslərə 15 min manat aylıq nağdlaşdıra bilərsən dedilər, hüquqi şəxslərə 30 min manat aylıq nağdlaşdıra bilərsən dedilər, amma biz onu bilirik ki, bəzi fiziki şəxslər var ki, onların dövriyyəsi cəmi 15 min deyil, yəni bu çox rahat şəkildə bütün dövriyyəsini nağdlaşdıra bilir. Amma eyni zamanda bəzi hüquqi şəxslər də vardır ki, onların aylıq dövriyyəsi
az qalır 1 milyard olsun. Yəni ona ay ərzində cəmi 30 min manat nağdlaşdırma imkanının verilməsi doğru deyildi və ona görə də təşrif olunurdu ki, bu dövriyyəyə uyğun faizlə tətbiq olunsun. Məsələn, deyək ki, sizin dövriyyəniz 100 min manat həcmindədirsə, misal deyək ki, 10%-in bunu nağdlaşdıra bilərsiniz. Və yaxud da ki, 30% həcmində nağdlaşdırma apara bilərsiniz. 30 min siz bu vəsaiti nağdı qalan hissəsini nağdsız formada istifadə edə bilərsiniz. Əgər 1 milyona qalxırsa sizin dövriyyəniz, bu zaman göstərici dəyişir. Yəni, siz artıq 300 min vəsaiti nağd formada istifadə edə bilirsiniz. Yəni, burada diferensial göstəricilərin tətbiq edilməsi prosesi daha asanlaşdıra bilərdi. Çünki bəzi şirkətlər var ki, onların faktiki olaraq, deyək ki, öz işçilərinə verdiyi naharın qiyməti 30 mindən çoxdur, aylıq xərci 30 mindən çoxdur. Amma o gedib bazarda, yəni nağdsız formada meyvə tərəvəz üçün ödəniş edə bilmir. Yəni, bu problemlər vardır. Eyni zamanda, deyək ki, biz bu çətinliklərlə yanaşı qeyd etdik ki, artıq biz vergi üçündə də ciddi dəyişikliklər hiss etmədik və həmçinin yəni ən böyük problemlərdən biri də Vergilər Nazirliyinin reputasiyası məsələsidir və Vergilər Nazirliyi hələ də yəni baxmayaraq ki, Azərbaycanda sahibkarlıq üçün yoxlamalar dayandırılmışdı 2 il müddətində bu yoxlamaların dayandırılması məsələsi 4 ildə əlavə olaraq artırıldı. Bütün formada, yəni sahibkarlığın dəstəklənməsi istiqamətində hüquqi qərarlar var. Amma icrası məsələsi müəyyən narahatlıqlar doğurur. Çünki Vergilər Nazirliyi büdcə öhdəliklərini yerinə yetirmək məqsədi ilə əksər sahibkarlar qarşısında demək olar ki, konkret öhdəliklər müəyyənləşdiribdir. Onların gəlirləri oldu, olmadı. Düzdür, müəyyən qədər bu partnyorluq sazişi çərçivəsində buna bənzər yanaşma vardır. Amma biz bugün bazarda real olaraq tətbiq olunan mexanizmin yəni, sadəcə diktə formasında olduğunu müşahidə edirik, nəinki o partnyorluq sazişi çərçivəsində. Yəni, burada ikinci tərəfə sahibkarlara o qədər də hüquqlar tanınmır, imkanlar yaradılmır. Və beləliklə də, ümumiyyətlə, uzun müddətli dövrdə vergi orqanlarında çalışanlarla real sektor arasındakı münasibətlər davamlı olaraq gərgin olur. Bu, eyni zamanda son açıqlanan bir göstərici də bu məsələni deyək ki, təsdiq edir. Məsələn, bu günlərdə Azərbaycanda vergi şikayətləri ilə bağlı baxılan işlərin 63%-nin sahibkarların xeyrinə həll olunduğu məsələsi yəni rəsmi qurumlar tərəfindən açıqlandı. Bu, kifayət qədər müzakirə olunan bir məsələdir. Azərbaycanda əminəm ki, sahibkarların böyük əksəriyyəti bu kimi yaranan problemləri məhkəmə instansiyalarına qaldıra bilmirlər, o səviyyəyə yüksəldə bilmirlər və demək ki, onların böyük əksəriyyətinin hüquqları pozulmuş olur. Onlardan əlavə ödənişlər tələb edilmiş olur, onlara əlavə cərimələr yazılmış olur və ümumiyyətlə götürəndə bu nöqsanlar son nəticədə nəyə gətirib çıxardı? Vergilər Nazirliyinin real sektor arasında reputasiyası çox aşağıdır və məhz bu məqamda qeyd etmək istəyirəm ki, ola bilsin ki, ötən günkü dəyişiklik, yəni Vergilər Nazirliyinin əvəzlənməsi və nisbətən intellektual və eyni zamanda güc strukturlarının təmsilçisi olmayan bir adamın bu sahəyə gətirilməsi. Ola bilsin ki, haradasa bundan sonraki dövrdə Vergilər Nazirliyinin reputasiyasını artırılmasına və eyni zamanda haradasa gələcəkdə vergi siyasətinin nisbətən liberallaşdırılmasına hədəflənə bilər. Amma təbii ki, bu digərləri kimi bu da fərziyyədir, bununla bağlı konkret nəyəsə demək olmaz. Konkret hansı dəyişiklik aparmalıdır mükafatlarla? Bununla bağlı demək olar ki, biz dəfələrlə fikrimizi bildirmişik. İlk növbədə Vergilər Nazirliyinin reputasiyası üzərində işlər aparılmalıdır və deyək ki, bu zaman görüləcək əsas işlərdən biri də vergi məmuru ilə sahibkar arasında daha sivil münasibətlərin qurulması, qeyri-rəsmi ödənişlərin tələbinin tam aradan qaldırılması, himayədarlıq məsələsinin ümumiyyətlə deyək ki, aradan qaldırılması məsələsi, çünki Azərbaycanda onsuz da iqtisadiyyatda rəqabət mühiti o qədər də deyək ki, inkişaf etməyibdir. Vergi qurumlarının himayədarlığı bu rəqabət mühitini daha da sarsıdır.
sahibkarın biri eyni sektorda fəaliyyət göstərən sahibkarın biri deyək ki, vergi ödənişini həyata keçirir, digəri həyata keçirmir. Nə yaranır ortada? Yəni birinin xəstələri çoxdur, istehsal etdiyi məhsulun maliyyə dəyəri yüksəkdir. Digərinin xəstələri azdır və o az olan hansı ki himayə olunan sahibkar digərlərini çox asan şəkildə bazarda deyək ki, məhv edə bilir. Bazarda sıxışdıra bilir və son nəticədə də baxırsınız ki, sürətlə hansısa tərəfdən inhisar meyilləri daxil olur və müdafiə olur. Və buna görə də vergi məmuru və biznes arasındakı deyək ki, o yaxın bağlar bir dəfəlik aradan qaldırma, himayədarlıq məsələləri tam aradan qaldırılmalıdır. Amma ikinci görüləsi əsas iş ondan ibarətdir ki, və bugünün çağırışıdır, bugünün zərurətidir, vergi yükünün azaldılması məsələsi. Yeni nazir bu məsələni ciddi şəkildə dövlət qurumları qarşısında qaldırmalıdır. Çünki biz bir müqayisə apardıq yəni, və bu müqayisədə Gürcüstanın adını qeyd etdik. Gürcüstanın heç bir təbii sərvəti yoxdur və dövlət büdcəsinin formalaşmasında Azərbaycan kimi 55% hansısa təbii sərvət gəliri yoxdur. Və belə bir halda Gürcüstan öz sahibkarı üçün 16%-lik kommersiya gəlirlərində vergi yük formalaşdırırsa, Azərbaycan nə üçün bunu edə bilməsin? Əlavə qaynağımız var, gəlir mənbəyimiz vardır və hazırda nə qədər ki neft var, nə qədər neft sata bilirik, deyək ki, resurs gəlirimiz var. Bu şəraitdən istifadə edib əslində vergi üçün o qədər azaltmaq lazımdır ki, deyək ki, real sektor çiçəklənsin, real sektor inkişaf etsin. Eyni zamanda bu, o gizli iqtisadiyyatla mübarizənin də əsas mexanizmidir. Bugün sahibkar nə üçün illegal fəaliyyət göstərmək istəyir? Mən əminəm ki, heç bir sahibkar gizli formada fəaliyyət göstərməyi həvəs göstərmir və bunu arzu etmir. Çünki yəni, sahibkarların yaşadığı o deyək ki, stresi düşünmək lazımdır. Onlara hər hansı bir deyək ki, qurumdan zəng gələndə onlar sadəcə öz fəaliyyətlərində olan nöqsana görə çox ciddi narahatlıqlar keçirmiş olurlar və onlar demək olar ki, o sahibkarlıq fəaliyyəti ilə heç də rahat məşğul ola bilmirlər. Davamlı stres altında, davamlı təzyiq altında. Bu isə onların beyninin, deyək ki, fikirlərinin, məqsədlərinin digər sahələrə yönəlməsinin qarşısını alır. Təşəbbüskarlığı boğur, inkişaf meyillərini boğur və bu baxımdan da mən əminəm ki, Azərbaycanlı sahibkar normal şərtlər daxilində legal fəaliyyət göstərməyə daha çox üstünlük verər. Nəinki, deyək ki, indiki şərtlər daxilində hansısa qurumların diktəsi, təzyiqi və eyni zamanda, deyək ki, onların yaratdığı o problemlər sferasında. Bu baxımdan da vergi yükü çox mühüm məqamdır və bu istiqamətdə ciddi, deyək ki, dəyişiklərin edilməsinə ehtiyac vardır. Çünki qeyri-neft iqtisadiyyatı və xüsusilə də kiçik orta sahibkarlıq əks halda inkişaf etməyəcəkdir. Biz göstəricilərə baxanda həqiqətən də vəziyyət acınacaqlıdır. Məsələn, Azərbaycanda kiçik sahibkarlığın ölkədə yaradılan əlavə dəyəri də payı cəmi 4%-dir. Məşğulluqda payı cəmi 7%-dir. Amma müvafiq göstəricilər dünya iqtisadiyyatının üzrə orta olaraq 50%-in üzərindədir. Avropa ölkələrinin bəzilərində 70%-dən çoxdur. Yəni, kiçik sahibkarın yaratdığı iş yeri, kiçik sahibkarın yaratdığı əlavə dəyər və s. Bizdə bununla bağlı strategiyalarda da müəyyən hədəflər nəzərdə tutulur. Məsələn, strategiya vardır, kiçik və orta sahibkarlığın inkişafı hesabına, istehlak məhsullarının deyək ki, yerli istehsal hesabına əvəzlənməsi və s. Bu məsələlərdə əgər həqiqətən də gələcəkdə nəticələr əldə olunmaq istəyirsə, bu zaman mütləqdir ki, vergi yükü azaldılsın və eyni zamanda burada hədəfli bir siyasətin də həyata keçirilməsinə ehtiyac var. 2015-ci ildə qanunverici, 2016-cı ildə qanunvericiliyin təkmilləşdirilməsi ilə bağlı vergi sisteminin təkmilləşdirilməsi ilə bağlı sərəncam vardır və bu sərəncamın tələblərindən biri də ölkədə differensial ƏDV-nin tətbiqi məsələsidir. Amma bugünə qədər hələ differensial ƏDV tətbiq olunmur. Hansı ki, iqtisadiyyatın bugün buna çox ehtiyacı vardır. Hansı sektorlar həqiqətən inkişaf potensialına malikdirsə, hansı sektorlarda əlavə dəyər vergisinin azaldılması prosesi təşviq edə bilərsə, bu istiqamətə hədəflənən addımların atılmasına ehtiyac var. Və son günlərdə müəyyən dəyişiklikləri biz gömrükdə hiss edirik. Yəni, o da rüsumla bağlıdır, təbii ki, vergi ilə bağlı deyil.
Amma vergi məsələləri ilə bağlı daha deyək ki, çevik mexanizmin formalaşmasına ehtiyac var. Sadəcə söhbət ondan getmir ki, Vergilər Nazirliyi bu gün Azərbaycanda deyək ki, elektron təşkil baxımından ən yüksək səviyyədə formalaşmış qurumlardan biridir. Amma bunlar real sektorun inkişafına nəsə verirmi? Yəni bunu görmək lazımdır. Vergilər Nazirliyinin funksiyası o deyil ki, sadəcə vergini yəni toplayıb hansısa formada gücünə, təzyiqinə, onsuz da Azərbaycanda Vergilər Nazirliyinin səlahiyyətləri kifayət qədər çoxdur. Hətta yəni digər qurum güc strukturları kimi, hüquq mühafizə orqanları kimi onların deyək ki, istintaq fəaliyyətinə başlaması, qərarlar qəbul etməsi və hətta deyək ki, bu istiqamətdə həbs qəti imkan tədbirinə qədər aparan bir gücə sahib olan qurumdur. Belə bir qurumun yəni əsas hədəfləri də sadəcə vergini yığıb büdcəyə çatdırmaq. Amma bu belə olmamalıdır. Vergilər Nazirliyinin əsas işi vergi predmetinin sayını artırmaq, vergi bazasını genişləndirmək yolu ilə vergi daxil olmalarını təmin etməkdir. Amma eyni zamanda ölkənin vergi siyasəti eyni zamanda ölkənin iqtisadi inkişaf siyasətidir, məşğulluq siyasətidir, inflyasiya siyasətidir və bunları kompleks yanaşmaq lazımdır. Yəni bizdəki kimi qurum, ümid edirəm ki, növbəti dövrlərdə sadəcə bir məqsədə, bir məramı xidmət etməyəcək və daha, deyək ki, liberal və eyni zamanda daha çox şaxəli istiqamətlərdə fəaliyyət göstərəcək. Şəhət müəllim, saydığınız bu problemlər, keçmiş vergilər nazirə Fazil Məmmədov vəzifəsindən uzaqlaşdırma səbəb ola bilər mi? Ehtimallarınız? Bununla bağlı konkret nəsə demək çox çətindir. Çünki saydığım problemlər yeni problemlər deyil. Onlar 15 il bundan qabaq da olan problemləridir. Hətta deyək ki, 10 il bundan qabaq da biz onu gördük. Yəni, deyək ki, son 2 ildə həqiqətən də dəyişikliyə ehtiyac var idi. Amma burada ciddi dəyişikliklər olmadı. Bəlkə yəni bu məqam müəyyən qədər proses öz təsirini göstərdi. Çünki son 2 ildə yəni hansısa formada aparılması nəzərdə tutulan islahatlara deyək ki, maniyələrin olması, prosesin sabotaj olunması və bu sabotajın da məhz yəni hansısa oliqarxlar, hansısa dövlət qurumlarında təmsil olunanlar, o gücü olan tərəflər tərəfindən həyata keçirilməsi müşahidə olunur. Yəni, bir sıra hallarda verilən qanunların vaxtında icra edilməməsi, qarşıya qoyulan öhdəliklərin deyək ki, vaxtında icra edilməməsi, qanunların işləşliyinin təmin edilə bilməməsi və s. bunu haradasa göstərir. Ola bilsin ki, son 2 il müəyyən qədər bu qərarın qəbul edilməsinə öz təsirini edibdir. Amma bununla bağlı konkret nəyəsə demək çox çətindir. Və dedim, yəni, əvvəlcədən qeyd etdim ki, ola bilsin ki, burada məqsədlərdən bir digəri də qurumun reputasiyasını yeniləmək və yaxud da ki, digər üçüncü bir məqsəd ola bilər ki, bizim hansı ki, daha çox arzu etdiyimiz məqsəddir. Bu məqsəd ola bilər ki, bundan sonra daha liberal və eyni zamanda iqtisadi inkişaf hədəflənmiş vergi siyasəti həyata keçirilsin. Amma konkret nəyəsə demək çox çətindir. Strateji yol xəritəsinin qəbul olmasından bu günlərdə bir il keçdi. Bu proqramın bu sənədə icrası ilə bağlı fikirləriniz almaq siz necə dəyərləndirirsiniz bu ölkənin dövlət proqram icrasında? Strateji yol xəritəsi kifayət qədər geniş miqyaslı bir deyək ki, sənəd hesab olunur və eyni zamanda onun hazırlanması mexanizmlərinin özü Azərbaycan üçün nisbətən mütərəqqi idi və eyni zamanda strategiyanın tərtibi, strategiyada konkret hədəflərin müəyyənləşdirilməsi, konkret deyək ki, ölçü indikatorlarının göstərilməsi onu əvvəlki sənədlərdən fərqləndirir və məhz bu göstəricilər də imkan yaradır ki, strategiyanın icrasını müəyyən qədər ölçüb onun monitoringini həyata keçirə bilər. Yəni, amma çox təəssüf ki, Azərbaycanda hələlikdə yəni, bu istiqamətdə deyək ki, monitoringi təşkil edən, hansı ki, bir tərəf deyək ki, vətəndaş cəmiyyətini təmsil edən qurumların belə bir deyək ki, təşəbbüsü olsa da dəstəklənməyibdir və faktiki olaraq bununla bağlı nəticələr açıqlanmayıbdir. Amma dövlət qurumu İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi prosesə nəzarət edir və monitoringləri hələlikdə təşkil edən yeganə qurumdur və onun qiymətləndirmələrindən də aydın oldu ki, strategiyada nəzərdə tutulan hədəflər əksər hallarda deyək ki, tam olaraq yerinə yetirilmir.
və burada deyək ki, ən yaxşı iki istiqamət üzrə bir milli iqtisadiyyatın perspektivləri və ikincisi güzəşli mənzil strategiyaları üzrə 50%-dən yuxarı nəzərdə tutulmuş deyək ki, fəaliyyətlərin icrası görsən, amma digərlərində bu göstərici kifayət qədər aşağıdır və hətta 25%-ə qədər icra olunan deyək ki, öhdəliklər vardır. Və bəzi qurumlar var ki, ümumiyyətlə onlar qiymətləndirmə zamanına qədər qarşıya qoyulmuş, həmin dövr üçün qarşıya qoyulmuş öhdəliklər istiqamətində heç bir addım atmamışdı. Səhv etmirəmsə, bu 3 qurumun adı bu istiqamətdə hallandırılırdı. Və əslində, deyək ki, belə bir qiymətləndirmənin aparılması müsbətdir. Çünki real vəziyyətin qiymətləndirilməsi üçün biz bitərəf qurumların, deyək ki, vətəndaş cəmiyyəti institutlarının, özəl sektorun belə bir monitoringi həyata keçirməsini dəstəkləyirik və onlarsa daha yaxşı olar, çünki onda da reallığı biz daha yaxşı görə bilərik. Amma digər bir tərəfdən, yəni təsir baxımından dövlət qurumunun qiymətləndirmə aparmasını mən daha üstün hesab edirəm, çünki dövlət qurumunun verdiyi qiymət məcburi qəbul olunur. Amma özəl sektor, yəni deyəcəklər ki, bir tərəf düzgün yanaşmayıblar məsələyə, dəyirmanı su tökürlər və s. kimi sözlərlə çalışacaqlar bu qiymətləndirmənin nəticələrini, deyək ki, kölgə altına salsınlar. Amma hazırda biz bunu, bu istiqamətdə, yəni İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin apardığı monitoringin nəticələri, hansı ki, burada bir sıra qurumlar ciddi şəkildə tənqid olunur, onların fəaliyyətində nöqsanlar üzə çıxarılır. Bu qurumların yəni, hesabatla bağlı hər hansı şübhə altına alma cəhdlərini hiss etmirik və bunun özü bəlkə növbəti dövrlərdə deyək ki, prosesin icrasına və strategiya əməl olunması məsələsinə biraz daha yaxşı təsir göstərsin. Çünki biz artıq deyək ki, hətta bəzi qurumlar vardı ki, onlar yəni strateji yol xəritələrini də digər sənədlər kimi, inkişaf proqramları kimi yəni yola verəcək, gedəcəkdir yanaşması ortaya qoyurdular, amma bu qiymətləndirmədən sonra onların həqiqətən bəziləri çox ciddi narahatlıq keçirməkdədirlər. Çünki bu eyni zamanda bu qurumun deyək ki, fəaliyyətinin dövlət gözü ilə qiymətləndirilməsi deməkdir və ola bilsin ki, gələcəkdə həmin qurumların deyək ki, taleyi ilə bağlı, həmin qurumların idarə edicilərinin taleyi ilə bağlı qəbul edilən qərarlarda bu indikatorlar istifadə oluna bilər və ona görə də onları narahat etməyə başlayıbdır və son dövrlərdə artıq deyək ki, strategiyada nəzərdə tutulan hədəflərə əməl olunması, fəaliyyətlərin icra olunması ilə bağlı deyək ki, iclaslar, müşavirələr gündəmdə daha çox biz rast gəlirik. Bu da yəni müsbət tendensiyadır o baxımdan ki, artıq narahat olmağa başladı. Ümid eləyirəm ki, nəticədə gələcək dövrlərdə müəyyən qədər bu hədəflərin əməl olunması səviyyəsi yüksələcək. Təbii ki, heç bir plan 100% yerinə yetirilə bilməz. Yəni, burada obyektiv, subyektiv səbəblər vardır. Strateji yol xəritələri hazırlanarkən bir sıra hallarda, təbii ki, bura çoxlu, deyək ki, maraq qrupları prosesə cəlb olunsa da, amma istər-istəməz, yəni burada həlli mümkün olmayan hədəflər də ola bilər və bu başa düşülən ola, amma yəni siz ümumiyyətlə heç bir deyək ki, fəaliyyət göstərmirsinizsə və yaxud da ki, qarşıya qoyulan öhdəliklərə laqeyd yanaşırsınızsa və yaxud da ki, faktiki olaraq həlli çox asan olan bir problemləri həll etmirsinizsə, bu artıq digər bir məsələnin mövzusudur. Prosesin, yəni strateji yol xəritələrinin icrasının gətirdiyi müəyyən, deyək ki, üstünlüklər oldu. Məsələn, bu günlərdə deyək ki, sahibkarlara verilən kreditlərə zəmanətin verilməsi və eyni zamanda o kredit faizlərinin müəyyən bir qisminin subsidiyalaşdırılması mexanizmləri təsdiq olundu və kredit zəmanət fondu yaradıldı. Bu özü kifayət qədər uzun müddətdə müzakirə olunan, lakin baş tutmamış bir məsələlərdən biri idi. Yəni, bu artıq strateji yol xəritəsinin bir nəticəsi kimi azərbaycanlı sahibkarların, xüsusilə kiçik və orta sahibkarların deyək ki, istifadə edəcəyi bir mənbəyə çevrildi. Bunun özü müsbət məqam kimi qeyd edilə bilər. Digər tərəfdən, deyək ki, müəyyən məsələlərdə hiss olunur ki, güzəşli mənzil strategiyasının özü, güzəşli mənzil strategiyası uzun müddətdir ki, yəni müzakirə olunsa da, yəni sosial mənzil və s. bu kimi məsələlər, amma faktiki olaraq strateji yol xəritələri hədəfi olaraq
müəyyən konkret addımların atılmasına başlanıldı və strategiya qəbul olundu. O strategiyanın nəticəsində də deyək ki, artıq təxminən bir ildən sonra yəni ölkə vətəndaşlarına 1800-dən artıq mənzil təhvil veriləcəkdir ki, onlar nisbətən daha deyək ki, yumşaq şərtlərlə, bazar şərtlərindən daha aşağı deyək ki, şərtlərlə vətəndaşlara təqdim olunacaqdır və bu layihənin deyək ki, növbəti illərdə daha da sürətləndirilməsi məqsədi ilə 2018-ci il büdcəsində 250 milyon manat layihə vəsait ayrılır. Yəni, kifayət qədər ciddi göstəricidir bu göstərici və böyük ehtimalla növbəti il artıq deyək ki, Hövsan layihəsində işlərin daha sürətlə həyata keçirilməsi və eyni zamanda Yasaman layihəsinin işlərin tamamlanması prosesinin sürətləndirilməsinə də öz təsirini göstərəcəkdir. Ümumiyyətlə, layihədə nəzərdə tutulub ki, hələlik il ərzində təxminən 3000 mənzilin bu qurum tərəfindən bazara təqdim olunması, yəni o ehtiyacı olanlara təşrif olunması və bu həm bazarda qiymətlərin tənzimlənməsinə öz təsirini göstərə bilər, stabiliyyə təsirini göstərə bilər. Eyni zamanda da təbii ki, bu son nəticədə müəyyən qədər o az təminatlı ailələrin deyək ki, mənzil probleminin həllini kömək göstərə bilər. Yəni, bu müsbət məqamlar da var. Amma məsələn, tutaq ki, deyək ki, biz qeyri neft iqtisadiyyatında o qədər də biz böyük sayışlar hiss etmirik, yəni investisiya axınını da görmürük. Çünki bu investisiya axını üçün məhz deyək ki, o Vergilər Nazirliyi kimi, hansı ki, əvvəl bununla bağlı danışdıq, qurumların reputasiyasını deyək ki, üzərində işləməyə ehtiyac vardır. Çünki faktiki olaraq qərarlar qəbul olunur, amma qurumların bu qərarları hansı formada idarə etməsi ilə bağlı, yəni, düşüncələr bir mənalı deyil. Ona görə də sahibkarlar, investorlar əksər hallarda bu qərarların deyək ki, dəqiq və qərəzsiz icra olunacağına şübhə ilə yanaşdıqları üçün biz hələlikdə iqtisadiyyata həm xarici, həm daxili investisiya axını müşahidə edə bilmirik. Və ilk növbədə, yəni biz əgər iqtisadiyyatın inkişafı istiqamətində həqiqətən də ciddi indikatorların əldə olunmasını görmək istəyiriksə, bu zaman görüləcək ilk işlərdən biri investorun inandırılması, aparılan islahatların səmimiliyinə, qəbul edilən strategiyada icra olunması nəzərdə tutulan hədəflərin deyək ki, həqiqətə uyğunluğuna və eyni zamanda bu istiqamətdə icra qurumlarının öz öhdəliklərini yerinə yetirəcəyinə inamı formalaşdırmalıyıq. Məhz bundan sonra düşünürəm ki, Azərbaycan yeni çağırışlara hədəflənmiş və ona istiqamətlənmiş bir iqtisadi inkişaf yoluna daxil ola bilər. Şükür mənim, çox sağ olun, müsahibə üçün ətrafı sonra cavab edin. Təşəkkür edin, minnətdarım. Sağ olun.